Xarici xəbərlərlə davam edirik. Gürcüstanda keçiriləcək seçkilərdə hakim Gürcü Arzusu Partiyasından ən azı 60% səs toplayaraq qalib gələcəyi proqnozlaşdırılır. Bunu Gürcü ekspert Edişer Qvenitadze deyib. Bildirib ki, son günlər baş verən hadisələr göstərir ki, müxalifət artıq seçkilərdə uduzub. Edişer Qvenitadze deyir ki, Gürcüstan müxalifəti əslində müxalifət kimi deyil, xaricdən, əsasən də qərbdən idarə olunan və ölkədə zorakı yolla hakimiyyət dəyişikliyi yaratmaq istəyən 5-ci kolon kimi fəaliyyət göstərir. Onlar nə seçki kampaniyası apara bilir, nə də rayonlara səfərlər edirlər. Məqsədləri Gürcüstanı və Cənubi Qafqazı Rusiya-Ukrayna müharibəsinə cəlb etməkdir və xalq bunu yaxşı anlayır. Siyasi şərhçi Giya Abadşidze isə 26 oktyabr seçkilərini ölkə tarixində əhəmiyyətli gün hesab edir. Deyir ki, radikal müxalifəti dəstəkləyən Qərbin, əsasən də Brüssel və Vaşinqtonun kobud müdaxilələri Gürcü xalqı üçün qəbul edilməzdir. Bir neçə gün əvvəl Avropa İttifaqının nümayəndəsinin dediyi tonda, onların bizə necə səs verəcəyimizi diktə etməsi, göstəriş verməsi artıq heç bir çərçivəyə sığmır, deyə Giya Abadşidze qeyd edir. Bu diplomatiya deyil, bu çox çobud və sərt şəkildə qərbin müdaxiləsidir. Onlar bu müxalifəti dəstəkləyir ki, onlar Gürcüstanın qərbin vasalı olmaqda davam etməsini istəyir. Bu artıq belə olmayacaq. Gürcü arzusu 12 il ərzində bunu artıq sübut edib və bundan sonra da imkan verməz ki, Avropa Parlamenti, Dövlət Departamenti bizə kimin nazir təyin edəcəyimizə, hansı qanunu qəbul edəcəyimizə göstəriş versinlər. Bu olmayacaq. Ekspert deyir ki, bütün təziklərə baxmayaraq Gürcüstanda keçiriləcək seçkilərdə hakim Gürcü arzusu Demokratik Gürcüstan Partiyası qalib gələcək. Zorakılıq yolu ilə qalib gəlmək istəyənlər isə Gürcü xalqının doğru seçimini dəyişə bilməyəcək. Hazırda qanuni hakimiyyətə Gürcü arzusuna qarşı Gürcüstan cəmiyyətinin əleyhinə olan bu təzyiqlərin qara propagandanın nəticələri oktyabrın 26-sında seçkilərdə Gürcü arzusu qalib gələrək yenidən parlamentdə mütləq səs çoxluğu əldə etdikdən sonra artıq qərb üçün qəbul edilməz olacaq. Bu isə mənim fikrim deyil, bu keçirilən bütün normal, obyektiv, ictimai rəy sorğularının nəticəsidir. Qeyd edək ki, Gürcüstanda parlament seçkiləri oktyabrın 26-sında keçiriləcək.